Salam hörmətli izləyicilər. Sabunçu 155 nömrəli məktəbin yaxınlığı, həmçinin Sabunçu vağzalının arxa hissəsinə düşür. Hündür ərazidə yerləşir. Ümumilikdə 3 otaqdır. Təmirli otaqlar. Evimiz təcili satır. Qiyməti ona görə endirilib. Yeni satışa çıxıb, amma çox münasib bir qiymətdən. Kommunallar qaydasında hər üçü sənəd bələdiyyədir. 3 otaq plus geniş bir həyət yanı sahəsi var, həmçinin geniş mətbəx hissə. Qiymətlə bağlı endirim olunacaq, ancaq çox az, cüzi bir endirim olunacaq. Yəni böyük endirim gözləməyin. Belə bir həyət yanı sahə, həyətinə maşın daxil olmasa da geniş həyəti var. Sayğacları dediyim kimi qaydasında, hamam sanitar qovşaq hər ikisi ayrı-ayrılıqda. Belə bir qladovkası da mövcuddur. Yerdən kürsülüdür, özünüz də görürsüz. Həyət də qalxıb betonludur. Giriş hissəsi bu formadadır evin. Yəni istəyən olursa digər tərəfdən də aça bilər. Buyurun.